Bir neçe gün evvel Türkiye'de təcili eniş etmiş Azərbaycanın Mi-17 hərbi helikopterində yaranmış texniki nasazlıq ekspert qrupu tərəfindən tam aradan qaldırılıb və o uçuşa hazır vəziyyətə gətirilib. Bu barədə Türkiyə kütləvi informasiya vasitələri məlumat yayıblar. Bildirilir ki, hərbi helikopterin mühərrikində yaranmış nasazlıq aradan qaldırılıb və sınaq uçuşundan sonra 6 hərbçi ilə birlikdə Ordu əyalətinə, bundan sonra isə Amasiya uçub. Xatırlatma üçün qeyd edək ki, hadisə mayın 20-sində yerli vaxtla saat 19:00-da Tribolux rayonunda baş verib. 6 hərbçinin olduğu helikopter texniki nasazlıq səbəbindən təcili eniş edib. Helikopterə ekspertlər tərəfindən baxış keçirilib və o, təmir işlərindən sonra mayın 21-də növbəti sınaq uçuşu həyata keçirib. Lakin helikopter səmaya qalxdıqdan 5 dəqiqə sonra texniki nasazlıqlarla qədər yenidən eniş edib. Bundan sonra helikopterdə yenidən təmir işləri aparılıb.